olsun Azerbaycan ordusuna, yaşasın Azerbaycan. Yaşasın! Gecəniz xeyir, dəyərli izləyicilərimiz. Fevralın 9-unda Azərbaycanda Milli Məclisdə növbədən kənar seçkilər keçirildi və bu münasibətlə ATV Xəbər mütəmadi olaraq xüsusi buraxılışla xidmətinizdə oldu və növbəti gecə saat 12 olan buraxılışımızla da qarşınızdayıq. Studiyada sizinlə mənəm Lalə Azərtaş. Bəli, Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirildi. Səs vermə səhər saat 8-də başlayıb və 19-da başa çatıb. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri 29 saylı Səbail seçki dairəsinin 6 nömrəli orta məktəbində yerləşən 6 saylı seçki məntəqəsində səs veriblər. Opinion.
Opinion Way Sosioloji Tədqiqatlar İnstitutu növbədən kənar parlament seçkiləri ilə bağlı exit poll-un nəticələrini açıqlayıb. İnstitutun baş direktoru Bruno Ciambr bildirib ki, 236 məntəqədə exit poll həyata keçirilib. Sorğu bütün ölkə üzrə həm kənd, həm də ki şəhər məntəqələrində həyata keçirilib. Sorğuda 10119 nəfər iştirak edib. Exit poll-un nəticələrinə görə seçici fəallığı 55,6% olub. Exit poll-un nəticələrinə görə 8 saylı Binəqədi birinci seçki dairəsi üzrə 48,1% səslə Azay Quliyev, 9 saylı Binəqədi ikinci seçki dairəsi üzrə 65,3% səslə Kəmaləddin Qafarov, 10 saylı Binəqədi üçüncü seçki dairəsi üzrə 60,8% səslə Madər Musayev, 11 saylı Qaradağ seçki dairəsi üzrə 61,9% səslə Aydın Hüseynov, 12 saylı Qaradağ Binəqədi Yasamal seçki dairəsi üzrə 57,3% səslə Səbinə Xasiyeva, 13 saylı Xəzər Pirallahı seçki dairəsi üzrə 50,1% səslə Rauf Əliyev, 14 saylı Xəzər seçki dairəsində 51,9% səslə Sultan Məmmədov, 15 saylı Yasamal birinci seçki dairəsi üzrə 46,2% səslə Ülvi Quliyev, 16 saylı Yasamal ikinci seçki dairəsi üzrə 43,1% səslə İrşin Qədirli, 17 saylı Yasamal üçüncü seçki dairəsi üzrə Elnur Allahverdiyev 61,1% ilə, 18 saylı Nərimanov Nizami seçki dairəsi üzrə 43,1% səslə Rasim Musabəyev, 19 saylı Nərimanov birinci seçki dairəsi üzrə 47,1% səslə Hikmət Məmmədov, 20 saylı Nərimanov ikinci seçki dairəsi üzrə 57,1% səslə Adil Əliyev, 21 saylı Nəsimi birinci seçki dairəsi üzrə 60,2% səslə Məlahət İbrahim qızı, 22 saylı Nəsimi ikinci seçki dairəsində 45,7% səslə Asim Mollazadə, 23 saylı Nəsimi Səbai seçki dairəsində 43,8% səslə Ziyad Səmədzadə, 24 saylı Nizami birinci seçki dairəsində 43,9% səslə Könül Nurullayev, 25 saylı Nizami 2-ci seçki dairəsində 56% səslə Sədaqət Vəliyeva, 26 saylı Sabunçu 1-ci seçki dairəsində 40% səslə Fazil Mustafa, 27 saylı Sabunçu 2-ci seçki dairəsində 56% səslə Əli Abbas Salahzadə, 28 saylı Sabunçu 3-cü seçki dairəsi üzrə 40,9% səslə Eldar Quliyev, 29 saylı Səbai seçki dairəsində 47,1% səslə Nigar Arpadarayı, 30 saylı Suraxanı birinci seçki dairəsində 63% səslə Sevinç Fətəliyeva, 31 saylı Suraxanı ikinci seçki dairəsində 45,1% səslə Etibar Əliyev, 32 saylı Suraxanı üçüncü seçki dairəsində 58,4% səslə Afət Həsənova, 33 saylı Xətai birinci seçki dairəsində 56,8% səslə Hüseyin Balamir Ələmov, 34 saylı Xətai ikinci seçki dairəsində 49,1% səslə Mixail Zabelin, 35 saylı Xətai üçüncü seçki dairəsində 45,1% səslə Rauf Arifoğlu, 36 saylı Xətai dördüncü seçki dairəsində 43,1% səslə Qüdrət Əzənquliyev, 37 saylı Nizami birinci Gəncə seçki dairəsində 44,15% səslə Pərvin Kərimzadə, 38 saylı Nizami ikinci seçki dairəsində 46,1% səslə Naqif Həmzəyev, 39 saylı Kəpəz 1-ci seçki dairəsində 46% səslə Müşfiq Cəfərov, 40 saylı Kəpəz 2-ci seçki dairəsində 43,9% səslə Musa Quliyev, 41 saylı Sumqayıt 1-ci seçki dairəsində 56,6% səslə Hicran Hüseynova, 42 saylı Sumqayıt 2-ci seçki dairəsində 52,3% səslə Tahir Mirkişli, 43 saylı Sumqayıt 3-cü seçki dairəsində 57% səslə Emin Hacıyev, 44 saylı Sumqayıt Xızı seçki dairəsində 50,9% səslə Müşfiq Məmmədli, 45 saylı Abşeron seçki dairəsində 63% səslə Oktay Əsədov, 46 saylı Şirvan seçki dairəsində 50,7% səslə İntizam Yusufov, 47 saylı Mingəçevir seçki dairəsində 54,3% səslə Aydın Mirzəzadə, 48 saylı Yevlax seçki dairəsində 56,1% səslə İlham Məmmədli, 49 saylı Yevlax Mingəçevir seçki dairəsində 58,1% səslə Əli Hüseynov, 50 saylı Abşeron Qobustan seçki dairəsində 40,19% səslə Şahin Seyidzadə, 51 saylı Qusar seçki dairəsində 55,2% səslə Azərbadamov, 52 saylı Quba seçki dairəsində 46,2% səslə Vahid Əhmədov, 53 saylı Quba Qusar seçki dairəsində
40,9% səslə Anatoli Rafailov, 54 sayılı Şabran Siyazən seçki dairəsində 47% səslə Sadiq Qurbanov, 55 sayılı Xaçmaz Şəhər seçki dairəsində 58,2% səslə Eldəniz Səlimov, 56 sayılı Xaçmaz Kənd seçki dairəsində 43,9% səslə Sevil Mikayılova, 57 sayılı Kürdəmir seçki dairəsində 55,2% səslə Əminə Ağazadə, 58 sayılı Hacı Qabul Kürdəmir seçki dairəsində isə Rəfail Hüseynov 48,6% səs toplayıb. 59 sayılı Salyan seçki dairəsində Jalə Əhmədova 51,5% səs, 60 sayılı Salyan Neftçala seçki dairəsində Fəzail Ağamalı 50,2% səs, 61 sayılı Neftçala seçki dairəsində Sabir Rüstəmxanlı 38,2%, 62 sayılı Saatlı seçki dairəsində Əziz Ələkbəlli 44%, 63 sayılı Sabirabad 1-ci seçki dairəsində Kamal Cəfərov 56,1%, 64 sayılı Sabirabad 2-ci seçki dairəsində Ramin Məmmədov 57,3%, 65 sayılı Saatlı Sabirabad Kürdəmir seçki dairəsində Əhliman Əmrəslanov 60%, 66 sayılı Biləsuvar seçki dairəsində Bəhruz Məhərrəmov 48,4%, 67 sayılı Cəllabad şəhər seçki dairəsində Malik Həsənov 55,7%, 68 sayılı Cəllabad kənd seçki dairəsində Elman Nəsirov 47%, 69 sayılı Cəllabad Masallı Biləsuvar seçki dairəsində Fəzail İbrahimli 53,1%, 70 sayılı Masallı şəhər seçki dairəsində Məşhur Məmmədov 56,9%, 71 sayılı Masallı kənd seçki dairəsindən Anar İskəndərov 54,8%, 72 sayılı Yardımlı Masallı seçki dairəsində Musa Qasımlı 48,8%, 73 sayılı Lənkəran şəhər seçki dairəsində Rüfət Quliyev 58,7%, 74 sayılı Lənkəran kənd seçki dairəsində Hadır Əcəbli 54,8%, 75 sayılı Lənkəran Masallı seçki dairəsində Cavanşir Paşazadə 59,2%, 76 sayılı Lənkəran Astara seçki dairəsində Ziyafət Əskərov 59,1%, 77 sayılı Astara seçki dairəsi üzrə Rəşad Mahmudov 65,5%, 70 sayılı Lerik seçki dairəsində İqbal Məmmədov 44,9%, 79 sayılı İmişli seçki dairəsi üzrə Razi Nurullayev 59%, 80 sayılı İmişli Beyləqan seçki dairəsində Çingiz Gənizadə 55,1%, 81 sayılı Beyləqan seçki dairəsində Şahin İsmayılov 59,8%, 82 sayılı Ağcabədi seçki dairəsi üzrə Tahir Zayev 61,6%, 83 sayılı Ağcabədi Füzuli seçki dairəsi üzrə Aqil Abbas 63,2%, 84 sayılı Füzuli seçki dairəsi üzrə Vüqar Bayramov 55,6%, 85 sayılı Şamaxı seçki dairəsi üzrə Tamam Cəfərova 52,1% səs toplayıb. 86 sayılı İsmayılı seçki dairəsi üzrə Novruzəli Aslanov 47, 87 sayılı Axsu İsmayılı seçki dairəsi üzrə Tahir Kərimli 46,2%, 88 sayılı Göyçay seçki dairəsi üzrə Sabir Hacıyev 48,1%, 89 sayılı Göyçay Ağdaş seçki dairəsi üzrə Məzahir Əfəndiyev 55,7%, 90 sayılı Ağdaş seçki dairəsi üzrə Cavid Osmanov 61,1%, 91 sayılı Ucar seçki dairəsi üzrə Ramil Həsən 52,2%, 92 sayılı Zərdab Ucar seçki dairəsi üzrə Jalə Əliyeva 56,4%, 93 sayılı Bərdə şəhər seçki dairəsi üzrə Fatma Yıldırım 63,2%, 94 sayılı Bərdəs kənd seçki dairəsi üzrə Zahid Oruç 56,9%, 95 sayılı Tərtər seçki dairəsi üzrə Sahib Aliyev 41%, 96 sayılı Goranboy Naftalan seçki dairəsində Anar Məmmədov 61,3%, 97 sayılı Goranboy Ağdam Tərtər seçki dairəsində Ağalar Vəliyev 65,8%, 98 sayılı Şəmkir şəhər seçki dairəsində Sahibə Qafarova 63,8%, 99 sayılı Şəmkir kənd seçki dairəsində Nurlan Əsənov 63, 100 sayılı Şəmkir Daşkəsən seçki dairəsində Kamran Bayramov 60,9%, 101 sayılı Göygöl Daşkəsən seçki dairəsində Elşad Mirbəşiroğlu 45, 102 sayılı Samux Şəmkir seçki dairəsində Nizami Səfərov 62,8%, 103 sayılı Gədəbəy seçki dairəsində Sevinç Hüseynova 58,9% səs toplayıb. 104 sayılı Gədəbəy Tovuz seçki dairəsində Arzu Nağıyev 53,6%, 105 sayılı Tovuz seçki dairəsində Gənirə Paşayeva 62,1%, 106 sayılı Tovuz Qazaq Astafa seçki dairəsi üzrə Ülviyə Ağayeva 50,8%, 107 sayılı Qazaq seçki dairəsində Səmməd Seyidov 65,7%, 108 sayılı Axstafa seçki dairəsində Nizami Cəfərov 58%, 109 sayılı Balakən seçki dairəsində Nəsif Məhəməliyev 62,7%,
110 sayılı Zaqatala seçki dairəsində Elşən Musayev 45.8, 111 sayılı Zaqatala Balaşən seçki dairəsində Kamilə Əliyeva 53.3, 112 sayılı Qax seçki dairəsində Azər Kərimli 51.6, 114 sayılı Şəki kənd 1-ci seçki dairəsində Əli Məsimli 46.6, 115 sayılı Şəki kənd 2-ci seçki dairəsində Cavanşir Feyziyev 63.4, 116 sayılı Qəbələ seçki dairəsində Fətta Heydarov 73, 117 sayılı Oğuz Qəbələ seçki dairəsində Agiyan Axçıvanlı 67.4, 118 sayılı Ağdam şəhər seçki dairəsində Bəxtiyar Əliyev 61, 119 sayılı Ağdam kənd seçki dairəsində Bəxtiyar Sadıqov 61.7, 120 sayılı Cəbrail Qubadlı seçki dairəsində Ceyhun Məmmədov 54.1, 121 sayılı Laçın seçki dairəsində Mahir Abbasadə 54.8, 122 sayılı Xankəndi seçki dairəsində Tural Gəncəliyev 56.7, 123 sayılı Kəlbəcər seçki dairəsində Aqil Məmmədov 62.3%, 124 sayılı Şuşa Ağdam Xocalı Xocavənd seçki dairəsində Elman Məmmədov 57.1 və 125 sayılı Zəngilan Qubadlı seçki dairəsində isə İmamverdi İsmayılov 51% səs toplayıb. Dəyərli izləyicilərimiz, bir daha xatırlatmaq istərdik ki, bu exit poll-un parlament seçkiləri ilə bağlı açıqladığı nəticələr idi və bu nəticələr dəyişə bilər. Rəsmi nəticələrin açıqlamasına gəldikdə isə bunu bir qədər sonra Mərkəz Seçki Komissiyası edəcək və ilk rəsmi nəticələr açıqlandığı an biz yenə də MSK ilə birbaşa bağlantı yaradacağıq. Əməkdaşlarımız da hal-hazırda oradadır. Odur ki, diqqətiniz ATV-də, ATV Xəbərdə olsun. Amerika Birləşmiş Ştatlarının AGF Associates hincə şirkəti növbədən kənar parlament seçkilərində apardığı exit poll-un nəticələrini açıqlayıb. Şirkətin vitse prezidenti George Birabaum bildirib ki, şirkət Azərbaycanda 5-ci dəfədir ki, exit poll keçirir. 1053 məntəqədə exit poll keçirdik. 2106 nəfərdən münasibət aldıq. 47 sahə üzrə nəzarətçiyə nəticə təqdim edilib. Səhər 11, 14 və 17-dən nəticələr təqdim olunub. Nəticələr dərhal New York ötürülüb. Proses zamanı ümumilikdə 76 min olmaqla təxminən hər dairədə 640-650 müsahibə aparılıb. Hər dairə üzrə xəta həddi 3.6-3.9% götürülüb. İlkin nəticələrə görə seçkilərdə Yeni Azərbaycan Partiyası 69, Müstəqil Namizədlər 41 yer, Vahid Azərbaycan Partiyası 3 yer, Demokratik İslahatlar Partiyası 1, Böyük Qurtuluş Partiyası 1, Bütöv Xalq Cəbhəsi Partiyası 1 yer, Azərbaycan Demokratik Partiyası 1 yer, Vətəndaş Həmrəyliyi Partiyası isə 3 yer qazanıb. ATV Xəbərin xüsusi buraxılışını izləyirsiniz. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan fevralın 9-da Azərbaycan Prezidenti İlham Əliyevə telefonla zəng edib. Rəcəb Tayyip Erdoğan Azərbaycanda keçirilən parlament seçkilərində Prezident İlham Əliyevin rəhbərlik etdiyi Yeni Azərbaycan Partiyasını qələbə qazanması münasibəti ilə dövlətimizin başçısını təbrik edib və yeni parlamentə fəaliyyətində uğurlar arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün istiqamətlərdə bundan sonra da uğurla inkişaf edəcəklərinə əminliklərini ifadə edib və yaxın zamanlarda yeni təmasların davam etdirilməsi haqqında qərara gəliblər. Buraxılışımızı davam etdiririk. Azərbaycanda parlament seçkiləri tam demokratik keçdi. Almaniya və Yunanıstanlı, həmçinin Polşa, Çexiya və İtaliyadan olan müşahidəçilər seçkilərin şəffaflığından danışaraq heç bir qayda pozuntusu aşkarlamadıqlarını vurğulayıblar. Azərbaycanda seçkilər həm qanunvericilik, həm də texniki cəhətdən yaxşı təşkil olunub. Bunu növbədən kənar parlament seçkilərini izləyən Avropalı müşahidəçilər bugün keçirdiyi mətbuat konfransında bildirdi. Hər şey gözlədiyimiz kimi oldu. Seçkilər şəffaf və demokratik keçirilib. Seçki məntəqələrində həddindən artıq seçici və müşahidəçi var idi. Mənim diqqətimi çəkənlərdən biri də məhz bu oldu. Hər şey qaydalara uyğun keçirildi. Seçki məntəqələrində bütün suallarımıza cavab aldıq. Heç kim bizə problem yaratmadı. Bu, bizim üçün əhəmiyyətli idi. Bugün 4 məntəqədə olduq. İşlərimizi icra edə bildik. Seçicilər, müşahidəçilər, siyasi partiyaların nümayəndələri və könüllülərlə söhbətləşdik. Qənaətim budur ki, seçkilər yüksək səviyyədə və demokratik keçirilib. Sevindirəm ki, seçkilər Azərbaycanda yüksək səviyyədə keçirilir. Parlamentə seçiləcək yeni üzvlərə uğurlar arzu edirəm.
Polşa, Çexiya ve İtalya'dan olan müşahidəçilər isə deyir ki, olduqları məntəqələrdə müşahidələrini reallaşdırıblar ve heç bir problemle rastlaşmayıblar. Mən Avropada daxil olmaqla müxtəlif ölkələrdə parlament seçkilərini müşahidə etmişəm. Azərbaycanda heç bir qanun pozuntusu müşahidə etmədik. Hətta müxalifət partiyasından olan biriylə söhbət etdim. Dedi ki, hər hansı qanun pozuntusu müşahidə etməyib. Müxalifətçinin bunu deməsi seçkinin şəffaflığının göstəricisidir, deyərdim. Bugün 3 məntəqədə oldum. Seçkilər yüksək demokratik şəraitdə aparılıb. Məntəqələrdə görüşdüyümüz insanlar da problem olması ilə bağlı irad bildirmədilər. Azərbaycan Avropa İttifaqı arasında əlaqələr getdikcə inkişaf edir. Azərbaycan müxtəlif mədəniyyətlərin balanslaşdırılması istiqamətində işlər görür. Bugünkü seçki də onu göstərir ki, Azərbaycanda inkişaf meyilləri var. Dinindən, irqindən asılı olmayaraq hər kəsə uğurlar arzu edirəm və seçkilərin demokratik keçməsi də göz önündədir. Zümrüd Tahirqızı, Teymur Hüseynov, ATV Xəbər. Pakistan nümayəndə heyəti də növbədən kənar parlament seçkilərində keçirdiyi müşahidənin nəticələrini açıqlayıb, Pakistan parlamentinin nümayəndələri Bakıda özlərini ikinci evlərindəki kimi hiss etdiklərini deyib və seçki prosesindən razı qaldıqlarını bildirib. 7 fevralda Gəncəni ziyarət etdik. 13 və 20 saylı seçki məntəqələrində olduq. Nümayəndələr ilə görüşdük. 8 fevralda isə Naxçıvanda olduq. 12 və 3 saylı seçki məntəqələrini ziyarət etdik. Deyərdik ki, Azərbaycan regionda bitərəf namizədlərin qatıldığı seçki prosesinə ev sahibliyi etdi. Seçki prosesinin təşkilindən və Mərkəz Seçki Komissiyasının fəaliyyətindən olduqca məmnun qaldıq. Bugün 20 məntəqədə müşahidə aparmışam, xüsusilə də seçki prosesində barmaqlara mürəkkəbin vurulmasını qeyd etmək istərdim. Parlament seçkilərinə müşahidə edən Fransa Senatının Xarici Əlaqələr və Müdafiə Komitəsinin vitse-prezidenti Joël Guerriero mətbuat konfransında belə deyib. Yeni nəsil şəxsiyyət vəsiqələri vasitəsilə seçicilər barədə məlumatlar asanlıqla tapılır. Səslərin sayılmasında da iştirak etdim. Səmimi və ciddi prosesə şahid oldum. Bütün bunları müsbət qəbul edirəm. Proses tələblərə və standartlara uyğun oldu. Ümumilikdə seçki prosesi müsbət məcrada keçib. Milli Məclisə keçirilən növbədən kənar seçkilərlə bağlı İsrailli beynəlxalq müşahidəçi Roman Gureç də bildirib ki, seçkilərdə şəffaflıq tam təmin edilib. Seçkilərdə iştirak etmək üçün bir neçə gün əvvəl Bakıya gəlmişik. Bakı son illər ərzində çox inkişaf edib. Biz Bakının 6 məntəqəsində müşahidələr apardıq. Müşahidələrimizə əsasən deyə bilərik ki, səsvermədə gənclər çox aktiv iştirak ediblər. Bu da müsbət aldı. Seçki prosesində hər kəs öz işini bilirdi və qanun pozuntusu qeydə alınmayıb. Artıq Azərbaycanda seçkilərdə beynəlxalq müşahidəçilərin iştirak etməsinə ehtiyac yoxdur. Düşünürəm ki, siz artıq özünüz başqa ölkələrdə müşahidəçi kimi iştirak edə bilərsiniz. Növbədən kənar parlament seçkiləri ilə əlaqədar Belarus parlamentinin müşahidə missiyası da mətbuat konfransı keçirib. Missiya üzvləri seçki məntəqələrində apardıqları müşahidələri nəticələrini açıqlayıblar. Məntəqələrdə fəallıq müşahidə olunurdu. Təşkilatlanma yaxşı səviyyədə idi. Hazırlıq səviyyəsi də yaxşı idi. Namizədlərin hər biri üçün yaxşı şərait yaradılmışdı. Bu da şəffaflığı və ədalətli seçkinin olmasını göstərirdi. Seçicilər azad şəkildə öz seçimlərini edirdilər. Məntəqələrdə seçicilər heç bir təsirə məruz qalmırdılar. Qeyd etmək istəyirəm ki, əksər məntəqədə exit poll təşkil olunmuşdu. Azərbaycanla Avropa seçki sistemi arasında heç bir fərq yoxdur. Bunu parlament seçkilərində sərbəst fərdi müşahidəçi qismində iştirak edən Macaristanlı jurnalist Peter Dunayev deyib. O qeyd edib ki, apardığı müşahidələrlə seçkinin şəffaf müdaxilə olmadan keçirildiyi qənaətinə gəlib. Təəssüratlarım yaxşıdır. 4 məntəqədə oldum. Seçici axını vardı. Onlardan seçkiyə niyə gəldiklərini soruşanda bunu özlərinə borç hesab etdiklərini deyirdilər. Xüsusilə gənclər prosesə pozitiv yanaşırdılar. Dəyişikliklər gözləyirlər. Müşahidələrimlə bu qənaətə gəldim ki, Azərbaycanla Avropa seçki sistemi arasında heç bir fərq yoxdur. Üçüncü dəfədir ki, Azərbaycanda seçkiləri müşahidə edirəm və məni daha çox Dağlıq Qarabağdan olan seçicilərin iştirakı təsirləndirdi. Bu fikirləri parlament seçkilərini müşahidə edən Almaniyalı müşahidəçi bildirib. Məcburi köçkünlərin səs verdiyi məntəqədə olan Almaniyalı müşahidəçi Dağlıq Qarabağ münaqişəsinin tez bir zamanda həll edilməsini arzu edib. Almaniya ilə yanaşı Amerikalı müşahidəçilər də seçki prosesi ilə bağlı fikirlərini bildirib.
Bugün bir sıra məntəqədə səs vermə prosesini müşahidə etdim. Müşahidələrim zamanı heç bir insident qeydə alınmayıb. Biz bugün gələcəyə şahidlik edirik. Seçkilər qaydalara uyğun keçirildi. Amerika Birləşmiş Ştatları və Azərbaycan arasında seçki praktikasında müəyyən fərqlər var. Azərbaycanda seçki zamanı görünməyən mürəkkəblərdən istifadə marağıma səbəb oldu. Müşahidələr zamanı heç bir qayda pozuntusu aşkarlanmayıb. Azərbaycandakı seçkidə uzunmüddətli yox, qısa müddətli müşahidəçi kimi iştirak edirik. Bakıdan əlavə Gəncədə və Şəmkirdə də olduq. Bugün seçkiləri müşahidə etmək üçün Sumqayıt və Bakıda bir sıra seçki məntəqələrində olduq. Həmçinin məcburi köçkünlərin səs verdiyi məntəqədə də müşahidə apardıq. Seçki məntəqələrini müşahidə edəndə seçicilərlə danışdıq. Onların gənc nəslin nümayəndələrinə üstünlük verməsi müsbət aldı. Seçki prosesində təşkilatı səviyyə yüksək səviyyədədir. Seçki zamanı hər hansı insident yaşanmadı. Azərbaycanda keçirilən parlament seçkiləri tam şəffaf və demokratik şəraitdə keçdi. Bunu parlament seçkiləri ilə əlaqədar ölkəmizə akreditasiya olunmuş Vietnam parlamentin üzvü Wu Nikemkai və Braziliya nümayəndə heyətinin üzvləri Antonio Anastasia və Claudia Cajado mətbuat konfransında bildiriblər. Seçkilərdə yüksək texnologiyalardan istifadə bizdə böyük təəssürat yaratdı. Məntəqələrdə səs vermə prosesini canlı izləmə imkanını xüsusilə qeyd etməliyəm. Mən bugün 5 məntəqədə oldum. Vətəndaşlar demokratik şəkildə səs vermə prosesində iştirak etdilər. Hər hansı qayda pozuntusunun şahidi olmadım. Seçicilərlə də söhbət etdim. Onlar gələcək deputatlarını fəal, məsuliyyətli şəxs kimi görmək istədiklərini və gənclərin parlamentdə təmsil olunmasının tərəfdarı olduqlarını bildirdilər. Düşünürəm ki, bu seçkilər ölkəni yeni nailiyyətlərə doğru aparacaq. Azərbaycana səfərimiz müddətində namizədlərlə tanış olduq. Seçicilərlə görüşdük. Seçkilər tam demokratik şəraitdə keçdi. Məntəqələrdə hər hansı qanun pozuntusu ilə rastlaşmadıq. Bakının Binəqədi və Qaradağ rayonundakı məntəqələrdə səs vermənin gedişini izlədik. Şəffaf və demokratik seçkilərin keçirilməsinə görə Azərbaycan xalqını təbrik edirik. Fevralın 9-unda Azərbaycanda Milli Məclisə növbədən kənar seçkilərin keçirilməsi ilə bağlı exit poll nəticələrini və müşahidəçilərin fikirlərini xüsusi buraxılışımızda diqqətinizə çatdırdıq. Bir daha qeyd etmək istəyirik ki, bir qədər sonra Mərkəzi Seçki Komissiyasının ilkin rəsmi nəticələri açıqlaması olacaq və biz dərhal Mərkəzi Seçki Komissiyası ilə həmin an bağlantı yaradacağıq. Odur ki, diqqətiniz bizdə olsun. Növbəti xüsusi buraxılışımızda görüşmək ümidi ilə salamat qalın.